Ermənistanın baş naziri Nikol Paşinyanın istifasını tələb edən veto hərəkatı iştirakçıları ilə polis arasında qarşı durma yaşanıb. Axaraz xəbər verir ki, aksiya İrəvanda hökumət binası yaxınlığında baş verib. Qarşı durma zamanı etirazçı qadınlardan biri ayağından yaralanıb. Aktivistlər hökumət binasına və polis məmurlarına yumurta atıblar. Daha sonra qadınlar asfaltın üstündə qırmızı boya ilə rus dilində satqın yazıblar. Qeyd edək ki, polis tərəfindən saxlanılan aktivistlərin sayı dəqiq deyil.